bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycanda yazmağı unutmayaq. Rusiyada təyyarə qəzaya uğrayıb. Nenets Muxtar dairəsində Karatayka kəndindən 10 kilometr aralıda An-2 təyyarəsi qəzaya uğrayıb. Sərnişinlərdən biri telefonla təyyarədə olanlardan ikisinin həlak olduğunu bildirib. Oxu24.com xəbər verir ki, bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyinin Telegram kanalı məlumat yayıb. İlkin məlumata görə təyyarədə 2 ekipaj üzvü və 10 sərnişin olub. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları qar avtomobilləri və helikopterlə hadisə yerinə gəliblər. An-2 Naryanmar-Karatayka-Varande-Naryanmar marşrutu üzrə uçurdu. Qəza təyyarənin buzlanması səbəbindən baş verib. Fövqəladə Hallar xidmətindəki mənbə İnterfaksa bildirib. Onun sözlərinə görə ölənlər arasında bir ekipaj üzvü və bir sərnişin də var. Agentliyin həmsöhbətinin sözlərinə görə təyyarə adi təyyarə olub və onu Naryanmar Birləşmiş Aviasiya Eskadriyyə ASEC idarə edib.